Qarabağ separatçıları isə növbəti bir humanitar böhran şousu göstərməyə başlayıblar. Qondarma rejimin Sosial İnkişaf və Miqrasiya Nazirliyi məlumat yayaraq bəyan edib ki, yerli ermənilər bundan sonra çörəyi talondan alacaqlar. Sentyabrın 5-dən Xankəndidə çörək xüsusi talonlarla satılacaq. Sentyabrın 4-dən isə talonların əhaliyə verilməsi prosesinə başlanılacaq, deyə məlumatda deyilir. Xatırladım ki, ötən ilin sonlarından separatçı rejim talon şousunu başlatmışdı. Əlbəttə ki, Azərbaycan tərəfinin 40 tonluq 10 yardımını qəbul etməyən bundan kör cəmaat yenə də humanitar böhran həyasızlığına davam edərək yenidən talon şousu ilə diqqət çəkməyə çalışırlar. Bu saxta şouya inananlar yenə olacaqmı? Təbii ki, düşünməyə dəyər.